özünü təqdim edir. Amin Aslanov, Leon Zeta şirkətinin rəhbəri. Bugünkü gündə bəqlar gördünüz, mən daxil oldum içəri. Problem ondan ibarət idi ki, mənim şüşə qapağlı qazanlarım gəlibdi. Mən onları bəyan etmişdim. Bunlar razılaşmadılar, o bəyan, mən bəyan etdiyim sənədlə razılaşmadılar. Halbuki, yenə də təkrarlanıram, mən 3 dəfə bu malı Azərbaycana ixrac eləmişəm. 3 dəfə eyni malı göstərmişəm və qiymətlərini vurmuşam, şüşəsini ayrı vurmuşam, qazanını ayrı vurmuşam, materialı ayrıdır. Bunların materialları ayrıdır. Gömrük komitəsi bayaqları məni qəbul elədi. Bunların sözündən belə çıxdı ki, fərqi yoxdur. Sən şüşə gətirmişsən, sən dəmir gətirmişsən. Sən bunu 2-3 ekvivalentlə vurmalısan. Bu da bazarda süni qiymətin qaldırılmasına uca yol aparır, çıxardır. Belə çıxır ki, belə çıxır ki, buradan biz belə bir şey gördük. Baxın. Hörmətli izləyicilər, qeyd edək ki, vətəndaş Dövlət Gömrük Komitəsindən narazıdır və o Dövlət Gömrük Komitəsinin qarşısına gömrükdə kesildiyir. Beləliklə də buradan belə bir nəticə gəlib çıxırıb ki, bunlar özləri üçün şərait yaradırlar. Sabahları həmin o qapağı qızıldan eləyə bilərik, baxalı bir materialdan eləyə bilərik, alüminiumdan eləyə bilərik. İxrac eləyə bilərsən, sənə heç kim heç nə deməyəcək. Fərid Məlim Əliyev deyəcək ki, 2-3 ilə vur keç. Fərid getdi, necə ki, köhnə bunların bəyanamələrini göstərmişəm özlərinə. Yəni ki, biz necə ki, burada mən faktlar tapmışam, gətirib özlərinə göstərmişəm ki. Niyə? Mən 1-4 ekvivalentini keçmişəm, amma başqaları üçün 0.97-dir, 0.67-dir. Axı, bu büdcədən yayınmadır. Bunlar deyilə ki, biz onunla məşğul olacaq. Deməli, hər dəfə biz gərək tapaq, gərək bunları göstərək, özləri amma gəlib tapmırlar. Özləri baxmaq istəmirlər, araşdırmaq istəmirlər. Hə, siz onu, sən deyir, ona deyilmə, biz onu deyir, araşdıracaq, biz onu cəzalandıracaq. Biz göstərəndən sonra, mən göstərəndən sonra, yəni ki, hamı biləndən sonra. Bundan əlavə, düğünləri, mən məcburiyyət qarşısına qalıram, cənab prezident. Mən məcburiyyət qarşısına qalıram. Mənim maşınım orada yanıbdır. Mənim dimrajım yazılıb 10 gün. Mənim xarici vətəndaş var, o mənim üzərimdədir. Xarici vətəndaşın maşını yola salmaq lazım, İran vətəndaşı. Biz ona görə əlavə 500 dollar ödəməli olacağıq. Mən bu günlərin məcburiyyət qarşısında qalıb bu malı çıxardıram. Yəni bunu da bildirmək istəyirəm ki, cənab Səfər Müftü, mən məcbur olub bunu çıxardıram. Cənab prezident, bilirsiniz necədir? Məsələ ondan ibarətdir ki, bu qalib xalqı belə sındırır. Bu yenilməz qalib xalq belə hallarla bağlı sınır. Belə halda sınır. Yəni iqtisadiyyat burada çökür. İqtisadiyyata zərbə vurulur. Hətta mən bildirmək istəyirəm ki, Ulu Öndər Heydər Əliyevin sözü var idi. Demişdi ki, əgər hansısa bir dövlətlə müharibə edirsənsə, sən onun birinci iqtisadiyyatını vurmalısın ki, gələcəkdə ona qalib olacaq. Beləliklə də fakt qarşısındadır ki, bu iqtisadiyyatın çökməsidir. Bunlar öz bildiklərini eləyəcəklər. Bunlar bu günləri öz bildiklərini qiymətləri çıxardacaqlar. Havadan qiymətlər çıxardacaqlar. Heç bir qanunvericiliyə baxmayacaqlar. Mən də məcbur qaldım. Dedim, mənim malıma buraxılış verin. Mən dedim, 2-3-lə ev yox, şüşəni dəmir qiymətindən saydıracam, göstərəcəm və malımı götürəcəm. Bax, budur. Yəqin ki, mən bu məsələni çox güman ki, belə qoymayacam. Bu məsələn... Orada nə qədər maddi ziyandır? Hal-hazırda 3500 manat bir ziyandır. 3500 manat bir ziyandır. Və əlavə, dollardan götürsək, 1500 dollar da ayrıca, 2400 dollar, 6000 nə qədər təxmin edilir ziyan var. Sizə sahibkarlar niyə bu qədər əzilir, bu qədər məcbur edilir bu vəziyyətdə? Bilirsiniz, niyə əzilir mən deyim, çünki yenə də deyirəm, burada bir cənab prezidentə kömək eləməli. Cənab prezident deyir ki, ictimaiyyətlə çıxın, danışın, göstərin, mən ictimaiyyətə baxıram və oradan cəzalandırılan da olur. Mən inanıram ki, burada cəzalandırılan olacaq, mən buna inanıram. Çünki bu qalib xalqdır. Bu xalq Erməniyə qalib gəlibdir, amma burada gömrük komitəsində qalib gələ bilmir. Belə sözsüz bizi sındırırlar, belə sındırırlar. Və ictimaiyyət yəqin ki bunu biləcəkdir. Mən bunu belə qoymayacağam, mən davam eləyəcəm, məhkəməyə deyiləcəm. Hal-hazırda belə bir şey götürək. Mən razılaşmışam bunların qiymətindən məcburiyyət qarşısında, uca boğuluram, başqa mənim əlacım qalmayıbdır. Mən öhdəliyim var vergi qarşısında, başqa qurumlar qarşısında, DSMF qarşısında. Mən bunu çıxartmalıyam, necəsə dəyər dəyməzində, necəsə satmalıyam və bunu yoluna qoymalıyam. Ona görə də mən məcbur oluram, yenə də deyirəm, məcburiyyət qarşısında qalıb. Mən bunu edirəm. Bir də ki, mən bildirmək istəyirəm ki, Natiq Axundov bayaqları mənə eşitdiyimə görə, cənab Natiq Axundov, siz bəyan eləmişsiniz ki, həmin vətəndaş açıqlama veriblər ki, həmin vətəndaş, mən, Ramil Aslanov, güya ki, ayrı, yəni göstərmişəm ki, ayrı-ayrıdır, bu da ayrı-ayrı mümkündür. Birincisi, cənab Natiq Axundov,
Bu bəyanname ilə 3 dənə bəyanname var. Yaxınlaş Fərid Əliyev və soruş dilən keçib bu insan. Əgər bu qanunsuzdur, niyə keçmisən qardaş? Niyə mən keçmişəm? Mən qanunsuzluq eləmişəm? Ya siz qanunsuzluq eləmişsiniz, əgər elədirsə? Yox, əgər əli bu yoxdursa, sən niyə baxırsan ki, hərəsini öz kodunla yazıb vurmuşam? Da qardaş, ayrı-ayrı almışam, götürüb göstərmişəm. Ha, bu da qanunsuzluq. Bu hansı qanun, hansı gəldi çıxdı? Bunların heç biri ortaya gəlib çıxmadı. Siz bu nə deməkdir? Ekspertiza göndərirsiniz ki, ay ekspertiza, sən bunu müəyyən elə ki, bu qazanın qapağındır. Ha, bu yabırçılıqdır. Ekspertizan başqa işi gücü yoxdur da boşum. Gəlib oturub bunun üstündə deyir ki, hə, aydınlaşdıraq görək bu nədir, o nədir. Ondan başqa, mənim niyə görə bundan öncə şüşə mallarım gəlmişdi. Həmin şüşə mallarda mənə deyilirdi ki, həmin Fərid Əliyev mənə deyirdi ki, sən get ora 12 min ödə. Niyə görə ödəməliydim? Halbuki mən 8 min ödədim, yenə çıxdım. Çünki sübut elədim. Fərid müəllim, mən bunu sizə sübut elədim. Səfər müəllim, mən sübut elədim və götürdüm bunu 8000, 9000 civarında çıxartdım. Niyə görə qardaş? Bunlar mənə deyirlər ki, sənin tonlajın aşağıdır. 10000-dən aşağı burada çıxan yoxdur 12000-dən. Sən get bunu 10-12000-ə vur. Znaçit belə çıxır ki, tonlaj aşağı olanda hər bir malda, malda qızıllaşma başlayır və malda uca qiymət qalxmağa başlayır. Siz bir bunlar bunları tərdən başa salın da. Doğru dildə belə başa salın da. Bunun bir statistik qiymət qoyublar buna 2.3, hansı ki bu dəmirdən ibarət. Bu dəmirdir. Mən də deyirəm ki, başa düşdük. Sən bu 2-3-ü birinci hardan götürürsən? Yenə də deyirəm. 2-3-ü bunlar oradan götürürlər ki, heç bir qanunvericiliyə sığmır. Yəni 6 cür hesablama qaydaları var. Heç bir hesablama qaydasına uyğun deyil. Burada məsələ ondan var ki, bunu 2-3 sayırlarsa da hətta hardan götürürlər? 35 min olan konteynerdə 1990-cı illər, 92-ci illər, 93-cü illərdə kargolar gətirəndə çəngəli bıçağı o qiymətə vuranda 35 minə. 35 mindən bölün 35-i 24 tona. 24 tondan gələn məbləği bölün zəhmət olmasa 36%-ə, ondan çıxan məbləği bölün 1.7-yə, bu gəlib çıxacaqdır 2.3. Bunlar, yəni burdan belə görsənir ki, kargo idarə edir. Bu gömrük heç də idarə eləmir. Ha, bunları kargo idarə edir, bu sistem idarə edir. Qardaş, islahatlar aparırsınız, amma köhnə işçiləri götürürsünüz, hansı çoxdan adları çəkəcəm, mən bunları faktları göstərəcəm. Budur islahat, köhnələri götürürsünüz, gətirirsiniz, qoyursunuz ki, o daha yaxşı bilir bunların yolunu. O daha güclü bilir, yəni ki, istiqamətlər bu da var, çıxmaq ehtimalı var bu vəziyyətdə. Ona görə qoyursunuz da, ona görə göstərirsiniz. Bundan əlavə də, yenə də mən belə bir şey göstərmək istəyirəm ki, bunlar malın dəyərinə görə yox, diqqət edin. Yəni ki, malın görünüşünə, görünüşündə qapaq varsa bu 2-3-dür. A qardaş, bunun dəyəri var. Mənim başıma dönüb, bunun dəyəri var. Yaxşı da, dəyərləndir də bunu da. Axı sən bunları fərqli-fərqli qoysan, fərqli-fərqli qiymətlər çıxır. Niyə sən bunu imini dəyərləndirirsən elə qiymətlər? Yenə də, eybi yoxdur. Yəni, yenə də buradan cənab prezidentə səslənirəm. Cənab prezident, mən şəxsən əlimdən gələni eləyəcəm ki, bütün sübut faktları gömrük haqqında göstərəcəm. Bunlar mənə təzyiq formasına keçiblər. Bunlar bu günləri düşünürlər ki, mən bəzi məlumatları gəlib bunlara deyirəm, diqqət edin. Bunlar mənə deyirlər ki, mən bunlara gəlib məlumatları verirəm ki, sənin filan bəyanımın səhvdir, filan yerdə sənin saxtakarıq eləmsən. Bunlar deyir, hə, gözlə bu saat biz düzəldəcəyik. Biz gözləcəyik, biz tutaq təzdən qaytaracaq, onun bəyanlamasını dala ödətdirəcəyik. A, niyə? Mən gəlib deməliyəm, mən nəzarət eləməliyəm. Mən bununla da, mən malımı çıxartmaq üzrəyəm. Görə indi hələ yenə də nə maliyyələr rast gələcək. Çox güman ki, mən düşünürəm ki, mənə yenə də hansı maliyyələr rast gələcək, qarşıma çıxacaqdır. Bu belə getməyəcək, çünki mənim o təzyiq formaları dayanmayacaqdır. Bunlar əllərindən gələni eləyəcəklər ki, süründürməsini olsun və bununla da mənə başa salsınlar ki, sən sus. Sən sus, sən danışma, sən danışdıqca biz sənə problem yaradırız. Yəni bu mövqe budur. Yenə də Natiq müəllim, bəyannamə var. Qalxa bilərsiniz Fərid Əliyevin yanına, göstərə bilərsiniz. Mən 3 dəfə keçmişəm. Xahiş edirəm, bəyanat verəndən qabaq. Yenə də Allah var göydə. Natiq müəllim, siz ki bilirsiniz. Bunu baxın da bir hesablayın çıxardın da. Qardaş, bunun nətər olaraq bu. Keçmişəm də mən bunu. Əvvəllər nə qədər, neçə vaxt keçmişsiniz? Elə bu yaxınlarda keçibdi. Onda heç bir problem eləməmişdilər. Dekabr ayında. Onda heç bir problem olmamışdı. Bəs gəlmişdim, izah eləmişdim, göstərmişdim. Mənə deyirlər ki, biz sənə dedik axırıncı dəfə. Xahiş edirəm, bu siz mənə demişsiniz axırıncı dəfə. O axırıncı dəfəni qanunvericilikdə mənə göstərin. Mən ki gəlib sizə bunu o qiymətlə axı qanunvericiliyə əsasən istinad edib göstərmişəm mən sizə. Bunun xarici iqtisadi nomenklaturası 166 yazılıbdır. Sən bunu ədədlə nətər mənə saya bilərsən ki, bu günləri mənə deyirsən ki, biz qapaqları ayırırıq onun üstündən, sayacaq sənin kontentdə neçədə nə qapağın var və o qapaqların üstünə gələcək. Onda
yine de kanun pozulsa. Nazirlər Kabinetinin qərarıdır, onun əsasən xarici iqtisadi nomenklaturu 166. Sən niyə bunu ədədi söylüyorsan, sən bunu kilo ilə sayın. Sizdən alınan əlavə məbləğ ki var, bu dövlətin büdcəsini ötürülür, yoxsa kimlərəsə rüşvət qismində qalır? Burada yox, burada rüşvət yox, bunlar onu dövlətin büdcəsində qoyulur. Sadə dövlətin büdcəsi daha çox pul köçürmək üçün sahibkarları incidirlər və... Yox, indi burada başqa bir məsələ də var da, başqa bir adamla ayrı bir qiymətə vururlar. Belə bir adamlara da ayrı qiymət alır, onu kompensasiya yəni ki, yox, burada bilsiniz, bunlar dövlət büdcəsində ödənilir. Amma düzgün hesablanma nəticəsində ödənilsə, biz etiraz eləmirik. Bəs nəyə görə mən gəlib deyirəm ki, 1.4-də mən dövlət büdcəsində ödəmişəm, başqası gəlib 0.94, 0.67 ekvivalentinə keçir. Ki, həmin adamlar monopoliya alırlar. İndi o ucu özlərinə hansısa şərait yaradırlar və indi də mənə deyirlər ki, biz onunla maraqlanacağıq, biz o barədə danışacağıq, biz onu həll edəcəyik. Mən də dedim, eyb yoxdur da, mən gedirəm, malımı çıxardım, amma mən bildirəcəm ki, cənab prezident, mən təzyiq formasını çıxardım, reqitlik yoludur. Yəni, malımı saxlayıblar orada, mən izah edirəm ki, axı qanunverici də göstərilir, biz hər bir şirkət gömrüyə daxil olduqda onun üzərinə öhdəlik var orada. Həmin öhdəlikdə göstərir ki, bu şirkətdir, bu gəlir, bu daimi keçir, mən yəni ki, mümkündür bundan yanına, mən dövlətin qarşısında mümkündür. Sən mənə, deyirəm mənə, onda burax, gəl bunu mübahisələndirək, düzgün mübahisələndirək. Sən mənə deyirsən ki, bunu yox, ancaq belə götür, mənim maşınımı saxlamaq. İkincisi, bunlar bu maşını saxlanca verə bilərlər. Yəni orada qanunvericidə də var, gömrükdə ambarlar var, onun ödənişləri var. Biz götürüb onu qoya bilərik həmin ambara. Yükü onu yəni. Bağ, bəli, yükləyir, mən onun ödənişini edirəm, 700 manatdır, 500 maşın çıxıb gedir, qadır. Mən oturum, mübahisələndirim, mən bunu dalına gedirim, də gəl, siz mənlə haqlı rəqabət aparmaq istəyirsinizsə, gəlin aparaq, rəqabət, elə rəqabət aparılır. Belə çıxır ki, maşın orada girovsa. Maşın orada girovdur, bəli, bu günə bu təzyiq formalarından biridir ki, mən yorulacağım, mən gələcəm, mən cərimə üstünə gələcəkdir. Bizim qazançlarımız hamısı gəlib bunun elə, yenə də deyirəm, o ödəyə bilməyəcək öz-özünü. O özünü öz-özünə bilməyəcək. Bir də ki, yenə də, bir daha burdan mən Faiq Seyidova səsləndirəm. Sən Faiq müəllim, yəni siz deyirsiniz, siz mənə keçən dəfə dediniz ki, nə olsun ki, sən media ilə gəlmişsən. Bu media, bu qurumlar, gəlin də, gəlin cavab verin. Sizin artıq mənim də düşmədə aşağı Faiq mənim, sizin hansı bir gizli işimiz var. Deyin, cənab prezident döşütsün də, mən necə ki gəlib bunları haqlı göstərirəm burada. Heç kim çıxıb bunu mənə göstərmək istəmir. Ancaq məni dal qapıda salırlar, mənə yenə də təzyiq forması, təzyiq forması, təzyiq forması, mənə hansı hədə qorxu və sən bu qiymətlə keçməlisən, oradan da reqit üsuluyla maşınımı saxlamaq. Bu belə baş verir. Cəmaat da niyə gəlib danışa bilmir? Çünki bu üsul var, başa düşürsünüz, gələcək hamı mənim kimi ziyana düşəcək. Onlar da deyir ki, neyinirəm ziyana düşüb, elə gör görək də nə ödəyirəm, ödəyim çıxamı dedir. Baxı, belə olmaz, yaxşı mən ödəyirəmsə, onda sən başqa bir, yenə deyirəm, özgənəşdirilmiş şirkətləri var hansıdır. Niyə onlara onda kömək edirsən? Onda sən onlardan, nəsə umursan, nəsə bir ortada xeyrin olur, gəlin onun ziyanını hesablayaq da. Gəlin onun ziyanını hesablayaq, gəlin görək mən necə göstərirəm. Yenə də deyirəm, Natiq müəllim axındır. Deməli, diqqət edin, bəyannamə var, bəyannaməni Fərid Məmnə istəyə bilərsiniz, elektrik işıqlandırıcılardır. 4.10-da 5 ekvivalentinlə mənə sayırlar sonuncu dəfə, noyabr ayında. Amma ondan qabaq mən keçmişəm onu 2.68-lə. Nətər oldu, bu lüstür üzüstürəm içərdə neyinədir, bu balaladı içərdə, ya necə oldu, bu gəldi. Qardaş, bu çəkisi var, sən çəki ilə götürürsənsin bunu, yenə də 166 kodundan gəlir. Əgər bu çəki iləndirsə, onda nə dəyişir burada, niyə qiymət dəyişir burada, nədəndir məsələ? Çünki o yayındırdıqlarını bizdən çıxardırlar. Yayındırdıqlarını özləri üçün bizdən çıxardırlar. O ambarda açılmayanlar, malları, kimlərinizə malları açılmırsa, bizi salırlar onun yerinə, ambardan artıq ödəniş istəyirlər. Bunların hesablama qaydası budur. Bunların heç bir inspektoru gəlib normal bir hesablama qaydası göstərmək. Qanunvericilə müvafiq heç bir tədbir görülmür. Qanunvericilə müvafiq heç bir əməl görülmür burada. Bu günləri bu faktdır. Bu faktdır. Mən yenə də deyirəm, mən malımı gedirəm çıxardım. Sizin kimi əziyyət çəkənlər var mı? O qədərdir ki, valla yenə də deyirəm, hamını bax belə süründürməsin ya, bax belə bürokrat əməllərə bax belə sövq eləyəyli, gətirilər çıxardılar bu bürokrat əməllərinlə, bu şeyləri gətirib çıxardılar, cəmaat da məcbur qarşısında qalıb və deyir ki, qardaş, lazım da öldü. Necə ki, mən bu günləri deyirəm ki, başa düşdüm də, başa düşdüm. Amma mən inanıram ki, mən bu günləri mətbuatda bunu işıqlandırmaqla, mən öz borcundan çıxmışam və mən inanıram ki, bu barədə maraqlananlar olacaq, bu barədə yaqın ki, yenə də bu işin dalı davam eləyəcək, mən malımı çıxardacağım, amma məhkəmə qaydasında yenə də davam eləyəcəm, sizi də dəvət eləyəcəm ki, gəlin bu prosedura baxaq. Bunun yenə də deyirəm, 6 cür hesablama qaydası var, Natiq müəllim axındır.
Ama sizin gömrük komitesi ve Bakı Baş Gömrük İdarəsi xüsusən də 7-ci, 8-ci üsullar fikirləşirlər qoyulur. Yenə də 2017-ci ildə bir pəncərə sistemi tətbiq oldu. Cənab Prezident yaradı şəraitləri işləyir. Belə çıxır ki, bunlar bu kişinin əziyyətini hədər verirlər. Cənab Prezidentin əziyyətini hamısına hədər verdilər. Deyir, bax, fakt bu günləri bu əziyyətə gedir. O qədər çalışırıq, vuruşuruq, biz də işləyirik, düzələk. Çünki çətindir, birdən-birə keçmək olmur. Niyə vergi sistemi bizə o şəraiti yaradır, amma bunlar yaradırlar? Burada maraqlı bir fakt da odur. Gedirsən, mən dəfələrlə olubdur, vergi gəlib, nəyəsə baxıb, nəyəsə düz olmayıbdır. Cərimə əvəzində sağ olsunlar, götürüb yazıblar ki, xəbərdarlıq edirlər. Bu o deməkdir ki, yəni bu tərbiyəvi bir xarakterdə gedir. Bəli, biz ondan ibrət götürürük və işimizi düz yoluna. Amma bunlar yox, bunlar elə deyir ki, bir sənə var, sən saxla burada, sənin qiymətin bu qədər çıxdı, sən bunu belə eləməlisən, gedib ekspertizadan keçməlisən, ekspertizi hava yerə göndərir, ekspertizan vaxtını alır. Bunun başqa işi gücü yoxdur, buna sən maaş versən, hər əzində 1000 manat, 1200 manat maaş versən, büdcədən versən, bu da oturur, qapaqla qazana aydınlaşdırır. 5 yaşında uşaq bilən şeyi ekspertiz aydınlaşır. Bunu sən hesablaya bilmirsənsə, bunu sən bilmirsənsə, niyə görə? Sən malın formasından gömrük dəyərini çıxardırsan. Ay gömrük komitəsi, ay Bakı Baş Gömrük İdarəsi. Elə bir şey varsa, mən xahiş edirəm, açın mənə göstərin qanunvericilikdə ki, formasından, buyurun, formasında üstündə qapaqdır, üstündə budur, həbsumunun qiyməti budur. Mən yenə də deyirəm də, bu feodalizm vaxtında, o vaxtı necə ki gömrükdən keçirdilər, eyni, necə deyim, malı gətirdilər, baxmırdılar içində, hə, nə gətirmişsən, bunu gətirmişəm, filan şey gətirmişəm, təkər gətirmişəm, şüşə gətirmişəm, ha, bu qədər verib keçməlisən. Bax, qardaş, bunun içində bax, bu nə qədərdir, nəçədə nədir, niyə, filan kəs deyir ki, belə qiymətlə keçibdir, mənə deyirlər. Qardaş, filan kəs belə qiymətlə keçibdir, bəlkə sən onu məcbur eləmişsən, bəlkə sən ona yenə də hansı bir təzyiq formasından keçibmişsən, mən ki, axı keçmişəm bu qiymətlə. Mən keçmişəm axı, Səfər müəllim, mən keçmişəm bu qiymətlə, əgər qanunsuz keçmişəmsə cəzalandır, qanunsuz keçmişəmsə məni qaytar, təzdən mənə ödətdir. Axı bu qanunsuz deyil, bu haqı qanunsuz deyil, mən düz keçmişəm. Niyə buna baxan yoxdur, niyə buna əsas verən yoxdur, nə qədər bu davam eləyəcəkdir? Niyə bunlar öz bildiklərini eləyəcəklər, öz qohumlarına şərait yaradacaqlar, özləri üçün şərait yaradacaqlar? Bunların sulukları, farkları hamısı var və mən bunların hamısının arxasında gedəcəm. Yenə də deyirəm, bu yenilməz. Qalib xalqı, bax belə sındır, bu günləri, bax bu şey baş verdi. Mən indi hal-hazırda gedirəm baş-baş gömrük dərsinə, ev yoxdur, deyirlər ki, belə ödəyəcəm. O zərərlə uca mən məcburiyyət qarşılayacağım. Amma bunlar onu ambara qoysaydılar və yaxud ki, şərait yaratsaydılar. Mən bunlara sübut eləyəcəydim. Mən sübut eləyəcəydim ki, elə deyil. Mənim əlimdə bəyanlar, mən var, bu var, məhkəməyə müraciət eləyəcəydik. Şanslarımız olacaq, yenə də şansımız var. Yenə də mən inanıram ki, bu işdə mən yenə dedim, sona kimi gedəcəm, mən burada qalib gələcəm, bunu mən media informasiya çatdıracağım. Yəni ki, mən inanıram ki, hamı gəlib burada belə bildirsə bu məsələlərini, valla bu gecikəsi düzələcək. Mən çox inanıram buna. Bəs başqa sahibkarlar niyə gəlmir, haqlarını niyə tələb edirlər? Yenə də deyirəm, bunların gəlməmək bir neçə dənə səbəbi var. Çünki birisi sahibkar qalmayıb, yaxşı yadınlar. Heç sahibkar qalmayıbdır. Hamısı yönəlibdir, gedib çıxıb kargolara. Yenə də deyirəm, bir kargoda yığışanda 100 nəfər, bunlar hətta Səfər müəllimi necə ağladılar? Səfər müəllimə deyirlər ki, mən xəbərim var onlardan, deyirlər ki, bir kargoda 100 nəfər adam gəlir, bu etiraza gəlib çıxarda bilər. Bunlar çıxıb yolu bağlayacaqlar, yolu kəsəcəklər, ona görə gəlin kargolara imkan yaradaq, bunlar işləsinlər. Yaratsınlar, kargo ümumiyyətlə nə deməkdir? Əgər kiminsə orada anlaşılması bilsin, deyim. Kargo qanunvericiliyinə göstərir, daşıyıcı şirkət. Sən daşıyıcı şirkət, sənin içəridə rəsmiləşdirmə zalında nə işin var? Sənin işçinin orada nə işin var? Sən neynisən? Zınakit, istəyirsən bu göz görəti da açıq göz görətdir ki, burada nə baş verir? Bunlar da gəlib bunlara deyəndə, bunlar deyir, aha, yoxşu, biz Leon Centri götürüb saxlayacaq, gəlin buna başqa bir təzik formalarını keçirdək. Heç nə, qazandan, yenə də deyirəm, siz diqqət edin, dövlətin, bu gömrük komitəsinin başqa mühüm işi qalmayıbdır, ancaq mənim qazanlarım qalıbdır ki, bir atda qazan, bir dənə qantin, nə istəyirsiniz məndən, bax, mən onu başa düşmürəm. Yenə də, axır nəticədə deyirlər ki, götür, keçir bu qiymətlə, yaxşı da, gedirəm indi o qiymətlə keçir. İndi görək orada nə çıxardacaqlar da bunların deyəndən sonra. Çox güman ki, mən yenə də deyirəm, mən davam eləyəcəm, deyənməyəcəm, sizi dəvət eləyəcəm, bunların hamısının arxasına gedəcəm. Yenə də ona görə ki, düşünürəm ki, ictimaiyyətdə, cənab prezident dediyi kimi, ictimaiyyətdə nə qədər bunlar çox işıqlandırılsa, bu məmurlar bu korrupsiyadan, bu çirkablı işlərdən əllərini çəkəcəklər. Elə bir həqiqətən o şey var, mən inanıram ki, biz ona gedib çatacaq. Minnətdarım.
Sahibkar Dövlət Gömrük Komitəsinin qarşısındadır. O gömrükdən keçirə bilmədiyi məhsulları komitənin qarşısına düzüb və bu formada Dövlət Gömrük Komitəsinə etirazını bildirir. Faik Seyidov deyir ki, Faik Seyidov bildirir ki, sən niyə gəlmişsən media informasiyadan bura keçən dəfə, bu nə dayanışmaqdır, bu nə eləməkdir? Cənab Prezident deyir ki, gedin çıxış edin, gedin göstərin, gəlin, qoyun danışsınlar. Amma bunlar deyirlər ki, yox sən niyə gəlmişsən? Nə olsun deyir, deyirəm, belə deyibdir, bizim böyüyümüz. Belə deyibdir, deyir, nə olsun? Buyurun da, bu da məmurun cavabı. Bu da məmurun cavabı, hələ oturub orada yer dalması böyük. Onun problemi yaradır ki, gəlsin problem çıxsın, ışıqlandırılsın. Məsələn, Pərviz Çəngəlinin üstündə eyni zamanda bu tərəfdən də qabaq Kənan Məmmədovla idi, alınmadı, indi də bununla. Belə bir şeylərə məruz qalmışıq biz sadəcə. Biz belə bir problemlərin arasında.